Bugünkü xütbəmiz şeytanın iki fərqli hücum növü ilə əlaqədar olacaq. Biz keçən xütbələrdə yaradılışla əlaqədar danışmışıq. İndi isə Ərəf surəsindəki ayələrlə mövzuya davam edəcəm. Sizə də fürsat tapdıqda Ərəf surəsini oxumağı tövsiyə edirəm. Bu mövzu çox irəlidə deyil, elə 10-cu aydan başlayaraq 20-26-cı ayələrə qədər davam edir. Yəni, çox oxumağınıza ehtiyac yoxdur. Oxuyarkən də suallarınızı və ya düşüncələrinizi də qeyd etsəniz, sizin üçün çox faydalı və maraqlı olacağını düşünürəm. Əslində isə bunu etmək çox önəmlidir. Allah Azza və Cəllə Quranla olan əlaqəmizi soruşanlar üçün neçə-neçə ibrətlər vardır deyə xarakteriz edir. Bu ayələr sual soruşan insanlara aiddir. Yəni, Quran qarşısında etməli olduğumuz şeylərdən biri Allahın bu ayələrindən, bu qissəsindən, hətta seçdiyi bu sözündən mənim ala biləcəyim dərs nədir deyə maraqlanmaqdır. Çünki Allahın bizə bəxş etdiyi hər bir nemətin məqsədi bizi hidayətə çatdırmaqdır. Ona görə də bir sinifdə oturub, heç bir sual soruşmayan, izah edilənlə maraqlanmayan bir tələbə müəllimindən çox az faydalanar. Amma müəllimə suallar yönəldən şagird, mövzunu ən yaxşı qavrayan və bu qavrayışını ən yaxşı inkişaf etdirən biri olar. Allahı müəllimimiz olaraq qəbul etdiyimizdə, biz şagirdlər, sual soruşanlar olmuş oluruq və beləcə bizə nə etməyimiz gərəkdiyi bəlli olur. Bugün şeytanın ayədə bəhs edilən 4 hücum tipindən ikisi haqqında danışmaq istəyirəm. İblis Ərəf surəsi 16-cı ayədə Allahın doğru yolu üzərində oturub insanları saptıracam, onlara hücum edəcəm dedikdən sonra onların yanına önlərindən və arxalarından, sağlarından və sollarından soxulacam deyir. Bu xütbədə sizinlə öndən və vaxt qalsa arxadan edilən hücum haqqında danışacam. Və inşallah növbəti həftədə isə şeytanın sağdan və soldan necə yaxınlaşıb hücum etdiyini danışacam. İlk öncə önlərindən anlayışı haqqında danışaq. Ərəbcədə min beyni əydihim ifadəsini tam olaraq tərcümə etdiyimizdə əllərinin önündən mənasını verir. Quran tərcümələrində isə sadəcə önlərindən deyə tərcümə edilir. Amma əslində bu söz bundan daha geniş mənaya sahibdir. Əllərinizi beləcə açdığınız zaman əllərinizin arasında olan tam önünüzdəkilərdir. Yəni uzaqlarda olan bir şey deyil, tam önünüzdə olan və qaçınılmaz olan şeylərdir. Sadə dillə desək, şeytan belə deyirdi, onlarla tam üz-üzə gələcəm, tam önlərində olacam və tam önündən hücum edəcəm. Yaxşı, bəs bu hücumlar necə işləyir? Bilir ki, şeytan görünməzdir, onu görə bilmirik, səsini eşitmirik, nəyə bənzədiyini də bilmirik, bunların heç birini bilmirik. Bəs necə olur ki, bizə önümüzdən hücum edir? Quranda keçən önlərindən anlayışını işlətdiyimiz zaman, bu anlayışın hər gün gördüyümüz şeylərdən bəhs etdiyini öyrənirik. Gözlərinizi açıb ətrafınıza baxdığınız zaman gördüyünüz şeylər, ailəniz, yoldaşlarınız, gördüyünüz dünya, sizi cəzb edən şeylər, sevmədiyiniz şeylər, bütün bunlar önünüzdəki dünyadır. İnsanlar düşünmədən hərəkət etməyə meyillidir və Allah Qiyamət Surəsinin 5-ci ayəsində deyir, lakin insan bundan sonra da günah etmək fikrindədir. Yəni, insanlar tam önlərindəki şeyə atılmaq istəyərlər. Marketing oxuduğum zamanlarda yemək davranışları haqqında dərsimiz vardı. Marketlərdə yumurta və südü nə edirlər, bilirsinizmi? Marketin ən arxasındakı yerlərə qoyurlar. Bunu etmələrindəki səbəb sizin bütün o vitrinlərin önündən keçməyinizi istəmələridir. Çünki bir çox müştəri kimi siz də marketə süd və yumurta almaq üçün gəlmişsiniz. Madam ki, belədir, o zaman məntiqli olardı ki, bunlar ən qabaqda olardılar. Amma market sahibləri sizin bütün o vitrinlərin önündən keçib, şokoladlı keksləri görüb almağınızı istəyirlər. Bu, insani bir reaksiyadır. Allah bunu insanların içinə yerləşdirib. Şeytan isə bundan öz xeyrinə istifadə etməyə çalışır. Sizə gəlib, tam qarşınıza çıxan şeylər üçün bir az ləzzətini çıxar, o qədər də pis deyil, deyər. Başınıza gələcəklər haqqında düşünməyinizi istəməz. O anda yalnız önünüzdə olan şeyi düşünməyinizi istəyər. Bu, daha çox indiki zamanda özünü biruzə verir. Çünki artıq rəqəmsal bir dövrdə yaşayırıq. Nəyə baxmaq, nəyi görmək, nəyi dinləmək, nəyi sifariş etmək istəyirsinizsə, artıq bunlar barmaqlarınızın ucundadır, dərhal əl çatandır. Fiziki olaraq da bir yerə getmək istədiyiniz zaman, maşına minib dərhal gedə bilirsiniz. Ağlınıza hər nə gəlsə, hansı ideya, hansı fikir düşsə, həmin dəqiqə arxasınıza gedə bilirsiniz və nəticələri də düşünmürsünüz. Günaha düşmüş bir çox insana, niyə günah edirsən deyə soruşduğunuzda, mən günah işləmək istəmirdim, danışmaq istəmirəm deyəcəklər. Əgər siz onları etdikləri şeyin nəticələri barədə düşündürməyə başlasaz, mənə bu haqda bir şey demə deyəcəklər.
təcili yardımda işləyən həkimlərin cümə günləri axşam növbəsində gördükləri səhnələr haqqında bir neçə dəfə danışmışam. İnsanlar sadəcə sıxıntıdan uzaqlaşmaq istəyirlər və müəyyən qədər içki qəbul edirlər. Beləcə, təcili yardım şöbələrində gördüyümüz qorxun səhnələrin çoxu içki sayəsində reallaşır. Bu şeylərin çoxu həddindən artıq içki içməkdən meydana gəlir. Niyə? Çünki o insanlar düşünmək istəmirlər. İçkilər tarix boyu çox həyatları məhv edib. Hələ ki, nə olacağı barədə düşünmək istəmirəm. Sadəcə əylənmək istəyirəm. Sadəcə indiki mühitdən həzz almaq istəyirəm. Bu an məni maraqlandıran yeganə şey budur. Nə olacağı heç vecimə də deyil. Bu, şeytanın ilk istədiyi şeydir. Sizi önünüzdəki şeylərlə vuraraq, nəticələri düşünməməyinizi təmin etmək. Önlərindəki anlayışının bir başqa mənası isə maddi şeylərlə əlaqəlidir. Şeytan gördüyümüz şeylərə həssas hala gəlməyimizi istəyir. Məsələn, davamlı olaraq bir avtomobil haqqında düşünürsən və ya xarici görünüşün haqqında fikirləşirsən. Davamlı olaraq güzgünün qarşısında özünə baxırsan. Necə görünürəm görəsən? Neçə kilo arıqladım? Bu paltarda daha gözəl görünürəm, yoxsa bunda? Yəni, davamlı olaraq maddi şeylərlə məşğul olursunuz. Görünüşlə, əşyalarla, geyəcəyiniz brendlərlə, başqalarına göstərəcəyiniz şeylərlə məşğul olursunuz. Bəziləri mən bina evində yaşayıram, başqa bir evə, bir villaya köçməliyəm deyir. Çox utanıram, nə olursa olsun yaxşı bir evə köçməliyəm. Çünki qarşısında olan şey budur. Maşınla gözəl bir məhəllənin qarşısından keçirsiniz və evlər diqqətinizi çəkir. Və baxarkən xəyallarınızı artıq orada yaşamağa başlayırsınız. Və şeytan da sizin bunlara qarşı həssas olmağınızı istəyir. Mövzuya davam etməzdən əvvəl qeyd edim ki, bu xütbənin çox əhəmiyyətli qismlərindən biri buradır. Bura diqqət vermənizi istəyirəm. Nas surəsində Allah Azzə və Cəllə şeytan haqqında bizə bir şey söyləyir. Əlləzi yuvəsvisu fi sudurin nəs. O şeytan ki, insanların ürəklərinə vəsvəsə salır. İnsanların kökslərinə pısıllayan olaraq da tərcümə edə bilərik. İndi isə köks, sinə sözü haqqında düşünək. Ərəbcədə bu kəlmə eyni zamanda duyğular mənasında da istifadə edilir və möminlərin kökslərini fərəhləndirsin, şəfa versin. Burada da həmin mənanı verir. Yəni, Allah kök sözünü istifadə etdiyi vaxt eyni zamanda duyğularımızı da nəzərdə tutur. Hisli olmaq köksünüzün bir parçasıdır. Qorxu, sevgi, ehtiras köksün bir parçasıdır. Bunlar bizim hər gün yaşadığımız duyğulardır. Gözəl bir şey tərəfindən cəzb edilməyimiz də köksümüzün bir hissəsidir. Çirkin bir şeydən uzaqlaşmağımız köksümüzdə olan bir şeydir. Tənbəllik də köksümüzdən gəlir. Həyəcan da köksümüzdədir. Allah, şeytan onların kökslərinə pıçıldayar dediyi zaman, nəzərdə tutulan şeylərdən biri də budur. Bu duyğular Allahın bizə verdiyi normal duyğulardır. Hirs, qorxu, xoşbəxtlik, bütün bu duyğular kim olduğumuzun bir parçasıdır. Hamısı təbii şeylərdir. Amma şeytan bunları alıb dəyişir və istifadə edir. Yəni, sizin hirsinizi sizi yoldan çıxarmaq üçün istifadə edəcək. Xoşbəxtliyinizdən, tənbəlliyinizdən sizin əleyhinizə istifadə edəcək. Kədərinizdən də sizi yoldan çıxarmaq üçün istifadə edəcək. Müəyyən bir ölçüdə bu duyğulara sahib olmağınız bir ehtiyacdır. Amma şeytan sizi öz istiqamətinə yönəltmək üçün nələr edə biləcəyini və sizə hiss etməməyiniz lazım olan şeyləri necə hiss etdirə biləcəyini çox yaxşı bilir. Və beləcə sizi əhatə edir. Təbii ki, hər kəs gözəl bir şey tərəfindən cəzb edilir. Kim gözəl bir evdə yaşamaq istəməz ki? Allah isə bizə cənnət bağçalarına bir ev vəd edir. Bağçalar, köşklər, çaylar vəd edir. Əgər bu dünyada bu şeylərə maraq duymasaydıq, necə bunlarla mükafatlandırıla bilərdik ki? Allah bizi bunlara qarşı meyilli yaradıb ki, cənnət bizə bu qədər cazibədar gəlir. Yəni, gözəl şeylərə maraq duymağımız təbiidir. Bəs şeytan nə etmək istəyir? Bu duyğuları tarazlıqdan çıxarır. Bu adamı əldə etmək üçün hər şey edəcəm. Nə olur olsun, bu indi mənim ölümdədir və mən onu əldə etmək istəyirəm, deyər. Sizə bunu anlaya bilmənizə kömək etmək üçün Allahın vədinə qarşılıq olaraq bir bənzətmə etmək istəyirəm. Məsələn, biri sizə gəlib bir təklif edər. Bax, əlimdə bir gözəl ev var. Bu da şəkli. Gözəl evdir və dənizə baxan super mənzərəsi var. İçi tam istədiyin kimi yığılıb. Çölü də istədiyin kimidir. İstədiyin hər şey bu evdə var. Evin qiyməti əslində bir neçə milyon dollardır. Amma mən sənə 200 dollara satıram. Siz ilk olaraq bu təklifə inanmazsınız. Xeyr, bunu mənə 200 dollara satmazsan. Sonra ev haqda bir az daha ətraflı məlumat verər. Və sənə bu evi 200 dollara satacağıma zəmanət verirəm. Amma evi ancaq 15 il sonra ala bilərsən. İndi ala bilməzsən. Yəni, 200 dolları indi mənə verəcəksən, özün isə 15 il sonra ev əldə edəcəksən. Əlbəttə ki, bu razılaşmanı qəbul etməyiniz mümkün deyil. Bu bir fırıldaqdır, yalandır deyərsiniz. Amma əslində Allahın bizə etdiyi təklif tam olaraq budur. Bu təklif isə cənnətdir. Cənnətə girə bilmək üçün çox şey lazım deyil çünki. Sizdən çox şey istəmirəm, amma indi gedə bilməzsiniz.
Və şeytan da gəlib, bax, mən sənə cənnətdə köşk falan verməyəcəm. Daha sadə bir təklifim var. İstəsən bunu dərhal indi verəcəm. Bu daha ucuz və asandır. Elə indi et, olsun bitsin. Mənə bir şey ödəmək məcburiyyətində deyilsən deyər. Yəni şeytan sizə nağd təklif verəcək. İçinizdən ticarətlə məşğul olanlardan biri sizə gəlib desə ki, sənin məhsulunu satın almaq istəyirəm, amma ödəməni gələn ay edəcəm. Başqa biri də gəlib, sənin məhsulunu satın almaq istəyirəm, qiymətini nağd və dərhal indi ödəyəcəm. Sən də mənə 10% endirim et desə, sözsüz ki, nağd olanı qəbul edərsiniz. Çünki bir ay gözləmək istəməzsiniz. Siz tez ötüb keçən fani dünyanı sevirsiniz. İnsan tez əldə edə biləcəyi şeyləri sevir. Və şeytan da bundan istifadə edir. Sizin hisslərinizi qızışdırır və niyə gözləmək məcburiyyətindəsən ki, deyir. Niyə səbr etməlisən ki? Niyə istədiyin şeyi indi əldə etməyəsən? Şeytan beləcə önünüzə gələr və siz o arzunuzdan, o istəyinizdən başqa bir şey görə bilməzsiniz. Beləcə sizi kör edər. Bunun sonunda nə olacağını, başqalarına və sizə nə zərər verəcəyini düşünməyi istəməyəcək qədər sizi kör edər. Bütünlüklə onun tərəfindən idarə olunarsınız. Bu, şeytanın önündən yaxınlaşmasının ən böyük növlərindən biridir. Yəni, o sizin gözlərinizi qamaşdırır. Ayədəki önlərindən anlayışı eyni zamanda gələcəklə də əlaqədardır. Əgər bir şey önünüzdədirsə, məsələn, bir yolda avtomobil sürürsünüz, tıxacda qalmışsınız və yük maşınlarından biri tam sizin önünüzdədir. Və beləcə önünüzdəki tıxacın nə qədər pis olduğunu görə bilməzsiniz. Yanlarından baxmağa çalışsanız da görə bilməzsiniz. Çünki yük maşını çox böyükdür. Görməyə mane olur. Yəni bir şey önünüzdədirsə, irəlini görə bilməzsiniz. Və bu, şeytanın istədiyi şeylərdən biridir. Bizim önümüzdəki olan, irəlidə olan şey isə Allahla görüşməkdir. Bu qaçınılmazdır. Ey insan, sən həqiqətən də səy göstərib Rəbbinə tərəf can atırsan. Sən onunla qarşılaşacaqsan. Sən Rəbbinə doğru irəliləməkdəsən. Biz hamımız ona doğru gedirik. Oturub yerindən tərpənməsən belə, sanki Allaha doğru irəliləyən bir yol üzərindəsən. Sevsən də, sevməsən də, qəbul etmək istəsən də, istəməsən də. Bu, aldığımız hər nəfəslə irəlilədiyimiz yoldur və bu görüş qaçınılmazdır. Ancaq şeytan bizim bunu görməyimizi istəmir. Hər gün Allahla görüşməmizə dünənkindən daha yaxınıq. Sabah daha da yaxın olacaq. Şeytanın gələcəklə əlaqədar düşünməyimizi istədiyi şey isə Allahla görüşümüz deyil, yoldaşlarımızla görüşümüz, tətilə getməyimiz, gözəl zamanlar keçirməyimizdir. Bu həftə sonu nə edirik? Bəs gələn həftə sonu nə edəcəyik? Gələcəklə əlaqədar olaraq dərhal önünüzdəki olan şeyləri düşünməyimizi istəyir. Yəni uzun müddətli olanları deyil. İnsanlar uzun müddətli olanları düşünməyə başladıkları zaman da bir ev sahibi olmağın xəyalını qururlar. Hara köçüm görəsən? Gələcək təhsilimi harda alım? Bunlar uzun müddətli düşüncələrimizdir. Amma Allah sizin daha da uzun müddətli düşünməyinizi istəyir. Bizim onun qarşısında olacağımız zamanı, eyni ilə bir şeyləri planladığımız zamanki kimi. İçinizdən bir gənc oğlan və ya qız universitetə qəbul olduqda 4 il içərisində məzun olmağın planlarını qurar. Hansı dərsləri hansı vaxt öyrənəcəyini, bunu necə bacara biləcəyini ciddi mənada götür-qoy edər. Tənbəllik etməyə vaxtım varmı? Bunu nə qədər zamanda tamamlaya bilərəm? Bütün bunları planlayar. Çünki əgər o hədəfə çatmaq istəyirsənsə, bir plana ehtiyacın var. Hədəfə fokuslanmış vəziyyətdə olursan. Və əgər yaxşı qiymət almasan, bunu düzəltmək üçün əlavə səy göstərməyə məcburiyyətində qalarsan. Amma irəliyə doğru bir planın yoxdursa, bəli, belə tələbələr var. Universitetə gedərlər və məzun olmaq kimi bir dərdləri olmaz. Elələri var, illərdir kəsilirlər və hələ də davam edirlər. İxtisasın nədir soruşduğunda, hələ düşünürəm, qərar verə bilməmişəm deyirlər. Bu şəkildə hədəfi olmayan insanlar var. Şeytanın bu həyatda istədiyi şey də budur. Sizin həyatda bir istiqamətinizin olmamasını istəyər. Qarşınızda bir hədəfin olmamasını. Allahın bizə göndərdiyi hədəf isə onunla görüşməkdir. Əgər bu hədəf davamlı olaraq sizin gözünüzün qarşısında olsa, verəcəyiniz hər qərarda, görəsən bu seçimim Allahla olan görüşmə mani olarmı, deyə düşünərsiniz. Lakin əgər şeytan bu hədəfi görünməz hala gətirsə, bu düşüncə sənin ağlından belə keçməz. Və sonra nə istəsən onu da edərsən. Çünki şeytan sənə önündən hücum edib və irəlidə səni gözləyən şeyə dair təsəvvürünü də kör edib. Və önümüzdə olan şeylərdən biri də qorxu və narahatlığımızdır. Şeytan sizin gələcəyə dair narahat olmağınızı istəyər. Oğlum görəsən nə edəcək? Sözə baxan uşaq olacaq? Qızım necə olacaq? Ərim nə edəcək? Yoldaşım nə edəcək? Digər insanlar haqqında nə edəcəkləri, nə hiss edəcəkləri mövzusunda davamlı olaraq narahatlıq keçirərsiniz. Sanki siz onlardan cavabdehsizmiş kimi. Biz özümüzü belə, nadir hallarda idarə edə bilirik. Amma ətrafımızdakı insanların nə edəcəklərini və onların gələcəyini idarə edə biləcəyimizi düşünürük. Hər keçən gün belə düşünən analar var. Evli qızımın niyə hələ bir uşağı yoxdur? Görəsən nə zaman uşaqları olacaq? Tez-tez də qızına zəng edib belə deyər.
Bilirsən, Allah sənin uşağının olmasını istəyir. Ey qadın, yalan danışma, körpəsinin olmasını istəyən sənsən. Sanki Allahdan bu barədə məlumat alıb, indi bunu qızına müjdə verir. Amma bu, yalnız sənin başında olan bir şeydir. Bu dünyəvi qayğın və istəyin, gələcəyə dair tək düşündüyün şey halına gəlib. Hələ yoxdur, çox narahatam. Niyə olmur görəsən? Bu düşüncələrlə tamamilə tükənmiş bir hala gəlirsən. Tamamilə tükənirsən. Bu, ən günahsız şeylərdə belə özünü göstərə bilər. Amma şeytan sənin belə olmağını istəyir. Çünki belə etdiyin zaman Allahın sənə verdiyi ilə xoşbəxt olmamış olursan. Bir müddət sonra idarənin yalnız Allahın əlində olduğunu asanlıqla unudarsan. Hər kəs üzərindəki idarə haqqına yalnız Allahın sahib olduğu yadından çıxar. Biz əslində uşaqlarımız üzərində bir idarə sahibi deyilik. Müəyyən bir yaşa gəldiklərindən sonra etdikləri şeylər Allahla özləri arasındadır. Tək edə biləcəyimiz şeylər tövsiyə verməkdir, başa salmaqdır. Amma verəcəkləri qərarlar onların qərarları olacaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qızı Fatimə radiyallahu anhəyə dönüb, Ey Allahın rəsulu olan Muhammedin qızı Fatimə, Allah qatında məqbul olan salih əməllər gör. Əks halda atanın peyğəmbər olduğuna güvənmə. Çünki mən səni Allahın əzabından qurtara bilmərəm, deyir. Peyğəmbər qızına bunları deyir. O halda necə olur ki, insanlar üzərində idarəçilik haqqımız olduğunu düşünə bilərik. Ailəmiz içərisində belə şeytan bizə idarəçi olduğumuzu düşündürmək istəyir. Əslində bu, yalnız Allaha məxsus bir vəziyyətdir. Sadəcə zehnimizi məşğul edər. İnsanları nəzarət etməyə çalışdığınızda əksi olar. Heç vaxt onlarla bacara bilməzsiniz. Bunu edə bilmədikdə isə davamlı olaraq pessimist düşünərsiniz. Pessimistliyə düşdüyünüz zaman da şükür etmək sizin üçün qeyri-mümkün hala gələr. Baxın, ayə necə sonlanır. Sən onların əksəriyyətini şükür edən görməyəcəksən. Çünki əksəriyyəti pessimist olacaq. Davamlı olaraq gələcəyə dair narahatlıq içində qalacaqlar. İşim nə olacaq? Pulum hara gedəcək? Uşaqların axırı necə olacaq? Ona nə olacaq? Buna nə olacaq? Və siz özünüzü bu kiçik şeylərin içində elə boğulmuş kimi hiss edərsiniz ki, gələcəyə yalnız Allahın nəzarət etdiyini unudarsınız. Gələcəyə Allah sahibdir. Siz və mən yox. Əgər çox gözəl, huzur dolu bir gün keçirsək, buna layiq olduğumuz və ya planladığımız üçün deyil. Bu xoşbəxtliyi bizə bəxş edən Allahdır. Hər gün bizə səadət bəxş edən Allahdır. Bədənlərimiz hələ də işləkdirsə, bu cümə namazında burada otura biliriksə, bu neyməti, qabiliyyəti bizə verən Allahdır. Biz isə bunu unuduruq və gələcəklə əlaqədar hər şeyi planlayıb həll etmək istəyirik. Şeytanın istədiyi şeylərdən biri də tam olaraq budur. Şeytan, gələcəklə əlaqədar bir şey etməyin lazımdır deyə səni düşündürərək başını qarışdırar. Şeytanın ən böyük hilələrindən biri də səni gələcəyə dair pessimist etməkdir. Heç bir şey yolunda getməyəcək. Hər şey bərbad olacaq. Onsuz da heç bir şey yolunda getmir. Heç vaxt heç nə yaxşı olmayacaq. Elə pessimist hala gəlirsən ki, pessimistliyin yalnız səndə qalmaz, başqalarına da yoluxar. Məsələn, bir tanışın məzun olub xoşbəxt olar. Amma sən ona, onsuz da bir iş tapa bilməyəcəksən deyərsən. Sanki mütləq mənfi bir şey ortaya atmağa məcbursanmış kimi. Bizim ailədə həmişə problemlər var deyərsən. Bu, şeytanın pessimistliyidir. Səndən bunu istəyir. Çünki bir insan pessimist olarsa, necə Allaha ümid bağlaya bilər? Necə pessimist olub Allaha güvənə bilər? Hansı qəlbi Allaha dua edə bilər? Əgər daxilində məqlubiyyəti çoxdan qəbul ediblərsə, heç bir şey yolunda getməz. Beləcə Allahdan heç bir gözləntiləri olmaz. Allahla ən təməl əlaqəmiz olan ondan istəməyinizi, ona ümid bağlamağınızı kəsib atmış olarsınız. Yəni, ümitsiz olarsınız. Bəs şeytan necə tərif olunurdu? Ümitsiz bir olaraq. Və nəticədə o sənin də ümitsiz olmağını istəyir. Bunlar şeytanın önlən hücumlarıdır. Həmçinin insanlar həmişə hər hansısa bir hədəfə yönəlirlər. Yenə önlən hücuma dair bir nümunədən danışırıq. Bilirəm, buna çox vaxt ayırdıq. Əgər vaxtımız arxadan hücumlara çatmasa belə problem deyil, zamanımı buna sərf etmək istəyirəm. Çünki şeytanın bizə necə hücum etdiyini anlamağımızı istəyirəm. İnsanlar hədəfə yönəlirlər, dedik. İnsanlar şəxsi inkişaf tərzində seminarlara getmək üçün minlərlə dollar xərcləyirlər. Çünki həvəsləndirilmək, uğur qazanmaq, bir hədəfləri olsun istəyirlər. Disiplin əldə etmək istəyirlər. Bəli, bunlar yaxşı şeylərdir. Amma eyni zamanda nə edirlər, bilirsinizmi? İlk öncə sizə bir nümunə verəcəm. Alpinistləri düşünün. İlk öncə ipi atıb yuxarıya qarmaqları taxarlar. Əgər qarmaqları 6 metr yuxarıya atsan, çıxa biləcəyin ən yüksək səviyyə budur. Əgər 9 metr atsan, 9 metrə qədər çıxa bilərsən.
Ancaq şeytan qarmağınızı çox alçağa atmağınızı istəyir. Yəni o, qarmağınızı yalnız pula qədər atmağınızı istəyir. Əgər filan qədər pulum olsa bəsimdir, yeganə olaraq bu hədəf haqqında düşünürsən. Bunu bacarmaq istəyirəm deyərsən. Sanki o hədəfə çatdığında hər şey yoluna girəcəkmiş kimi. Və o hədəfə və ya yaxınına çatdığında daha əvvəl qarşılaşmadığın daha 30 problemlə üzləşərsən. Şeytan sənin davamlı olaraq daha alçaq hədəflərlə yırpanmağını istəyər. Hədəflərə başqa bir şey görə bilməyəcək qədər dalmağını istəyər. Bəli, biz hədəf mərkəzli olmalıyıq. Sağlamlığımızla əlaqədar hədəflərimiz olmalıdır. Karyeramızla, təhsilimizlə əlaqədar hədəflərimiz olmalıdır. Amma bir şeyi anlamalıyıq ki, o hədəflər sizin əsl hədəfləriniz deyil. Onlar yalnız daha böyük bir hədəfin yolundakı vasitədir. Əgər biz bu dünyada məhdud bir müddət üçün var olduğumuzu və məqsədimizin bir iş sahibi olmaq olmadığımızı unutsaq, bu başımıza problem olacaq. Buradakı məqsədimiz pul qazanmaq deyil, bir ev almaq deyil. Çünki bütün bunları arxamızda buraxacaq. Buradakı məqsədimiz əslində yaxşı bir şeylər etməkdir. Özümüz üçün yaxşı bir şeylər etmək, bizdən daha çox yaşayacaq şeylər etmək. Bu dünyaya yerləşməmizdəki məqsəd budur. Əgər ağlınızda bu olsa, təhsiliniz də sizə yaxşı bir şeylər etməyə kömək edər. Eviniz də yaxşı işlər görməyə kömək edər, avtomobiliniz də. Məhz o zaman bu şeylərin bir məqsədi olar. Çünki bu şeylər özlüyündə bir məqsəd deyil. Amma şeytan bu şeyləri alıb sizin yeganə məqsədiniz halına gətirmək istəyir. Hə, qardaş, gələn il mütləq bu maşını alacam. Hər şey planlamışam, hədəfim budur. Bu həqiqətən bir hədəf deyil. Bu yalnız bir vasitədir. Tək bir yol qəzası ilə yox ola biləcək bir vasitə. Sadəcə bu. Bu qədər dalğın olduğunu o əşya, o ev yalnız bir zəlzələ uzaqlıqdadır. Bir yanğın uzaqlıqdadır. Nədir bunlar? Bu şeylər gələr və gedər. İstəyən də aciz, istənən də. Şeytan bizim bu şeylərə dalmağımızı, onlarla dalıb getməyimizi istəyər. İstədiyi şey tam olaraq budur. Və elə olduqda Allahın bizi nə qədər mənalı və bir məqsədə uyğun varlıqlar olaraq yaratdığını hiss etmirik. Şeytan beləcə düşüncələrimizi yox etmək istəyir. Şeytanın önümüzdə necə hücum etdiyinə dair ümumi bir misal da verim. Hər birimizin önündə olan bir nümunə var. Bəlkə bəzilərinizin önündə çoxlu pulu var. Bəlkə bəzilərinizin çox ciddi problemləri var. Bəlkə bəzilərinizin önündə çox böyük xoşbəxtliklər asılıb. Biz bilmirik, Allah bilir. Amma bir şey var ki, o hamımızın qarşısındadır və bu da zamandır. Bəlkə bəzilərimizin bir neçə saniyəsi, bəzilərimizin bir neçə ili, bəzilərimizin də onlarla ili var. Amma qəti olacaq tək şey budur ki, hamımızın zamanı var. Şeytan gəlib önündən hücum etdiyi zaman sizin zamana qarşı bir hörmətinizin qalmamasını istəyir. Sizin dünyadakı bütün zamana sahib olduğunuzu düşünməyinizi istəyir. Yəni, heç bir tələskənlik etməyə ehtiyac yoxdur, deyər. Xəyalların, arzuların üçün tələs. Həyatda mənalı bir şey etmək üçün tələsmə, deyər. Həyatında nə zaman mənalı bir şey olsa, şeytan gələr və hələ vaxtın var, deyər. Bax belə, hər namazda baş verən bir şey. Günorta azanı oxunur, sən də bir iş görürsən. Və telefonunda azan oxuyar, saatın çalar, kompüterin avtomatik azan oxuyar. Dərhal dayandırarsan, yaxşı, yaxşı, sonra da hələ vaxta var deyərsən. Kompüter oyunu üçün, hansısa serialın növbəti bölümü üçün dərhal vaxt ayırırsan. Namaza gələndə isə hələ vaxtın var deyirsən. Gün ərzində heç bir şey etmədiyimiz onlarla dəqiqələrimiz olur. Məktəbdə, universitetdə tənəffüs vaxtlarında. Çantanda daşıdığın bir Qurani kərim var. Onu açıb oxuya bilərdin. Amma sonra oxuyaram deyirsən. Oxumaq istəyirəm, amma biraz sonra. Ancaq nə qədər mənasız, faydasız və məqsədsiz şey varsa edirsən. Instagramda, Facebookda oturub, davamlı olaraq səhifənin aşağılarına baxırsan. İnsanlar storylərinə nə paylaşıb deyə baxırsan. Və 40 dəqiqə keçir. Dərsə belə gecikirsən. Şeytan beləcə vaxtının heç bir hörmət və dəyərinin olmamasını istəyir. Vaxtını mənasızca israf etməyini istəyir. Mənasızca boş yerə xərcləməyini. Bu əslində inanılmazdır. Çünki qarşında olan şeyi, gələcəyini, vaxtını xərcləyərək xarab edirsən. Xərcləmən bitdiyində də geri dönüb arxana baxırsan və o qədər çox vaxt sərf etdim ki, deyərək daha da pessimist bir hala gəlirsən. Şeytanın bizimlə oynadığı oyun budur. Bu şeytanın bizə öndən hücum etməsidir. Onun önündən fərqli-fərqli hücumlarıdır.
Allahdan, şeytanın bu öndən hücumlarına qarşı bizi şüurlu bir şəkildə agah olmağı nəsib etməsini istəyirəm. Allah bizi bir şeyin niyə var olduğunu görə bilməyən insanlardan etməsin. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə dua edərmiş. Allahım bizə əşyanın, yaratdıqlarının həqiqətini göstər. Bəs şeytanın bu hücumuna qarşı özümüzü necə müdafiə edəcəyik? Bu sizə son tövsiyəm olacaq. Təbii ki, əvvəlcə bunu təyin etməlisiniz və davamlı olaraq yeniləməlisiniz. Davamlı olaraq içimdə bir şeylərin həqiqətini yeniləməliyim. Bugün müasir dünyadayıq və sizə texnoloji bir nümunə də verə bilərəm. Deyək ki, əlinizdə bir proqram var və bu proqramın bir örtüyü var, bir görünüş rəngi, menyusu var. Amma əsl tətbiq o deyil, arxasında bir qaynaq kodlu proqram çalışır. Ancaq o kodu və funksionallığı görmürsünüz, sadəcə öndə olanı görürsünüz. Demək istədiyim odur ki, özünüzdə gördüyünüz hər şey yalnız bir örtükdür, sadəcə bir örtük. Arxasında bir həqiqət var, bir mühəndislik, bir məna və məqsəd var. Və problem də budur ki, biz hər şeyə xarici görünüşünə görə dəyər verməyə başlamışıq. Arxalarında gizlənən qiymətli şeyləri nəzərə almırıq. Quranın etdiyi şey də tam olaraq budur. Quran bizi yalnız bu iki gözlə baxmağa təşviq etmir. Bir cüt göz də burada, qəlbdə var. Gözlər vardır, lakin görməzlər. Yəni, o gözləri ilə geysəyi görmürlər. Sadəcə önlərindəki dayaz şeyləri görə bilirlər. Həqiqəti görə bilməyimiz üçün inkişaf etdirməyimiz lazım olan bir göz daha var. Qəlb gözü. Həqiqi mənanı və məqsədi görə bilməyimiz üçün. Və bu baş verdiyində zamanını xərcləmə şəklində, bir şey haqqında düşünmə şəklində, bir şeylərə verdiyin dəyər də, prioritetlərin də dəyişməyə başlayar. Çünki günün sonunda geriyə qalan ömrümüz və Allahla görüşəcəyimiz zamana qədər qalan nəfəsimiz hamısı tək bir şeyə cəmləşəcək. O gün insana etdikləri də, etmədikləri də xəbər verilir. Nələri prioritet etdiyin və nələri ikinci plana atdığın da xəbər veriləcək. Bizim etdiyimiz hər bir seçim, prioritetlərimiz nələr idi, hansı əhəmiyyətli idi, hansı daha əhəmiyyətsiz idi, hamısı ortadadır. Şeytanın önümüzə gələn şeylərlə bizim məşğul etməyə çalışdığı şey budur. Bizi yanlış prioritetlərin arxasına salmaq və əsl önəmli olanı bir kənara atmaq. Allah bizləri prioritetləri doğru yerə qoya bilənlərdən etsin və şeytanın pıçıltılarının bizi yolumuzdan azdırmasına izin verməsin. Allah mənə və sizə Quranı anlamaq xüsusunda bərəkət versin, məni və sizi Quran ayələri ilə faydalandırsın.